Sabahınız xeyir, hörmətli tamaşaçılar. Ən son məlumatlarla AzTV xəbərin saat 16-ya olan buraxılışını təqdim edirik. Xəbər verdiyimiz kimi, oktyabrın 2-də Prezident İlham Əliyev Al-Cəzirə Televiziya kanalına müsahibə verib. Bugün həmin müsahibə Al-Cəzirə Televiziya kanalında yayımlanıb. President of Azerbaijan, İlham Əliyev, thank you for talking to Al Jazeera. Very glad to see you. It's been over 2 decades since the present conflict between Armenia and Azerbaijan has begun, and you've gone through lots of ups and downs, but no peace has succeeded so far. Why has this been conflict dragging for so long? The main reason is that Armenia doesn't want peace. They want to keep our lands under occupation forever. They don't want to change status quo, and this is the reason why it lasted so long. Because otherwise, if Armenia demonstrated goodwill and acted in compliance with resolutions of main international organizations, the conflict would have been resolved many years ago. Because back in 1993, when Armenia occupied part of our territories, UN Security Council adopted 4 resolutions demanding immediate full and unconditional withdrawal of the troops from our territories. But these resolutions remain on paper. Minsk group, which was created in order to facilitate to find a solution, already is in activity for 28 years and also without any result. Therefore, the main reason is, as I said, the position of Armenia. The second reason is that lack of insistence from the side of the mediators and lack of pressure on Armenia to start implementing resolutions of United Nations Security Council. On many occasions I raised this issue and was saying that international sanctions must be imposed on Armenia to force them to comply with resolutions and to start liberation of our territories. But my appeals were not answered properly, and now what's happening is a result of Armenia's destructive policy. So you say Azerbaijan doesn't have the international support that it deserves based on the international legal concerns? There is not enough practical pressure on aggressor. And here we see the contradiction between international law and what is happening in reality. So such an open ignorance of the norms and principles of international law by Armenia should be a good indicator that international law doesn't work, or it works selectively. In some cases, as you know, Security Council resolutions are being implemented within days, if not hours. But in our case, it's on paper for so many years. Well, you have accused Armenia of starting the war, this conflict actually, and many can argue that Armenia, having the territory it has and victory of the Velvet Revolution in 2018, wouldn't risk starting an armed conflict. What would you say? If we look at what Armenia did after so-called revolution during the last 2 years and what they declared, we will see that they were always provoking us, and they were aiming at starting new war, and the reason is to disrupt negotiations completely. They made several military provocations against Azerbaijan. On 12th July, they attacked our villages and military positions far away from the region of the conflict, in the area of Tovuz, in the western part of Azerbaijan, on Armenia-Azerbaijani border. So we had to respond. And after we responded and they suffered a bitter defeat, they withdrew and started to plead for ceasefire. And then I said that we do not have any military objectives on the territory of Armenia. Therefore, as soon as we pushed them back and they already realized that it did not work, the clashes stopped. It lasted only 4 days. Then, August 23, the sabotage group, which was sent by Armenian army to penetrate our territory and to commit acts of terror, was dispersed,
and the head of the sabotage group was detained. And he is now under investigation. He gives evidence that he was sent in order to commit terror acts against our civilians and military servicemen. It was not us who did it, it was them. And then what happened on the 27th of September is a logical continuation of this policy. Apart from that, if you look at what they have declared, what they have stated, it's also absolutely clear that they were provoking us. Armenian Prime Minister a year ago made a statement that Karabakh is Armenia, and this statement makes negotiations absolutely senseless, because one of the main items on the negotiation table is a return of the occupied territories to Azerbaijan. And if he says Karabakh is Armenia, and in his understanding, Karabakh is not only former Nagorno-Karabakh autonomous district, but also all the occupied territories, that means that they don't want to return these territories back. That means end of negotiations. So why would Armenia risk a provocation? First, I think they wanted to destroy completely negotiation process. Then they wanted to put a blame on us, as they do it, and say that, look, with Azerbaijan it's not possible to have negotiations. And I think one of the reasons could be the internal difficulties, because we know what is happening now in Armenia. They suffer very serious political crisis. The leader of main opposition party was arrested 2 days before they launched an attack. Previous two presidents under criminal investigation. And actually dictatorship regime have been established in Armenia. All the promises which the Prime Minister was giving after revolutions just are on paper. Nothing was implemented. They have one of the worst in the world per capita situation with pandemic. So to distract attention, and he managed to do it. And now what he's trying to do, to consolidate society in front of so-called Azerbaijani aggression, and to strengthen his personal rule. What I am demanding is absolutely in line with international law, because the whole world recognizes territorial integrity of Azerbaijan, and no country in the world recognizes so-called Nagorno-Karabakh Republic, and they need to leave our territory, and then the war will stop, and then the conflict will come to an end. I think Armenian government overestimated their so-called importance on global arena, overestimated the possible international support to them, and made very serious mistakes, provoking us, attacking us, and now they are suffering the very serious defeat. Would you accept going to the negotiating table with Armenia's Prime Minister Nikol Pashinyan? Actually, negotiations stopped, because after his statement that Karabakh is Armenia, I said there is no room for negotiations. But Minsk Group co-chairs were making requests to me that Azerbaijan show maybe more, understanding with respect to the fact that Armenian government is new, and maybe they do not completely control their emotions and their words. And I said, okay, let's try. We want to find a peaceful solution. Therefore, we waited for so many years. And probably negotiations would have been continued if not for this destructive approach. And after that statement, I had a meeting with the Armenian Prime Minister, but they were absolutely meaningless. They were formal. He was telling me that they are not going to give territories back. And then what to talk about? So can we say that Azerbaijan's precondition for coming to a negotiating table is that Armenia withdraws from the occupied territories? Actually, it was Armenian Prime Minister who put precondition on us. And that's, by the way, another provocation. I think several months ago, he put 7 preconditions to Azerbaijan. Actually, he wanted to dictate his agenda to us and to the Minsk Group. And one of those preconditions was that Azerbaijan should negotiate with so-called Nagorno-Karabakh authorities.
And not only us rejected it, also Minsk Group rejected it, because it changes completely the format of negotiations, which was elaborated for more than 20 years. And negotiations are taking place between Armenia and Azerbaijan. So he puts precondition on us, and we rejected it. With the previous Armenian leaders, we had a process, and we were elaborating the so-called step-by-step approach. Otherwise, we wouldn't have been in this process for so many years. It was not a useless time. I think we made a very big progress. I'm in this process since 2003. And after Pashinyan came to power, he not only destroys everything was before him, and he wants to pretend that Armenia before him did not exist, and he is now the creator of new Armenia. He destroyed all the elaborated principles. Therefore, full responsibility is on him and his government. And by the way, reasonable people in Armenia, they understand it. They were already making statements alarming Armenian population that this person leads their country to catastrophe. We don't have a problem with Armenian people. They are our citizens. We have thousands of Armenians living in Azerbaijan. And those who live in Nagorno-Karabakh area, also we consider them our citizens. And we invite them to live together with us as many other nationalities and ethnicities who live in Azerbaijan. Therefore, Armenia should refrain completely from these provocative statements. They should make new statements that Karabakh is not Armenia, and then we will see. Would a Russian mediation work for Azerbaijan? Russia is one of the countries which is a mediator along with the United States and France. Of course, Russia has a special position because it's a neighbor to Azerbaijan, neighbor to the region. Therefore, of course, their role and their, I would say, capability to mediate are much higher due to objective reasons from those who are situated far away from the region and maybe not completely know what was happening here during the last decades. Therefore, we think that free countries, they should continue to work together if all of them keep neutrality. This is important. And we're concerned that just recent days we see some statements which are counterproductive and which are demonstrating a kind of a, change in the position in neutrality. Every country can have its position, it's normal, but if you're a mediator in such a sensitive issue, you should act in this capacity. So there are calls from the international community for a ceasefire, but given the latest statements by both Azerbaijan and Armenia's side, are you choosing to ignore international calls for a ceasefire? No, we are not ignoring, but ceasefire cannot be achieved unilaterally. I'm just trying to deliver the message to those leaders who called me during these days, saying that it was not Azerbaijan who started. We had to defend ourselves. If we did not respond this time the way we did, today we would have had hundreds of victims among civilians. They want to kill as many Azerbaijanis they can. Ceasefire, okay, but on what conditions? Conditions must be that they withdraw from the territories. We need our territories back by peaceful means. And we demonstrated for 28 years our willingness to have peaceful settlement. When we look at the latest conflict, Azerbaijan military gained some advance on the ground. Yes, yeah, exactly, yeah, and took back some of the villages, especially around the Fuzuli district. Does it mean that Azerbaijan is not going to withdraw from those areas that they have regained control of? No, of course not, because these areas belong to us. These areas, the areas of our ancient lands, these areas where our people lived for centuries, and they were occupied and destroyed by Armenians. It's our land. We regained it. We regained it by force. We regained it
giving our victims, we will never step back from them. And we will rebuild the cities, we will rebuild the villages, we will return the initial names, because Armenians committed a cultural genocide against us. They destroyed all the mosques on the occupied territories. They keep pigs and cows in the mosques, thus insulting the feelings of all the Muslims. They change the names of our cities, change the names of our villages. All the names will go back. We will go back to our lands. This is our legitimate right. This is a historical task for us, and I'm sure we'll succeed. The Caucasus region is a very complex one, not only in terms of geography, but also when it comes to culture, ethnicity, and social structures. Do you believe in people's right to self-determination? Self-determination is one of the important principles of international law. But if we go back to UN Charter, if we go back to Helsinki Final Act, we'll see that self-determination should not damage territorial integrity of the countries. Another important point, the territorial integrity of the country cannot be changed by force, and cannot be changed without an agreement of the people of the country. Therefore, in this case of Nagorno-Karabakh conflict, of course, self-determination is not working the way how Armenians want to do it. And another argument, Armenian people already self-determinated themselves. They have independent Armenian state. Today Armenians live everywhere. They live in France, they live in America, they live in Russia, they live in Middle East. Let them ask for self-determination in those countries. What would be reaction of authorities of those countries if Armenians would ask the land which does not belong to them and ask this land only because they now became majority? Those countries which want to give self-determination to Nagorno-Karabakh, let them give part of their land to Armenians from Nagorno-Karabakh, take them and give self-determination there. I would see what would be their reaction. Well, the way things look right now, you have the Russians, Iranians, Turks, the French, and the Americans signaling concerns over the conflict. Could this conflict ever become a regional one? I don't think so. I think there is no ground for that, and we are strongly against this conflict to transform into a regional. That's what Armenia wants to do. Therefore, they invent fake news about some external support to Azerbaijan, but at the same time they are asking for external support for themselves. That's why I have the feeling that their main target now, when they suffer a very serious defeat on the battlefield, they want to make this conflict regional. But I am sure that the countries which you mentioned, they will never allow it to happen, because security in our region is in the interests of all the regional countries. And among those countries which you mentioned, it's Turkey, Russia, Iran are regional countries. Other countries, they have nothing to do here in the region, and they're not regional countries. We are not responsible, me personally, for this composition of the Minsk group. Of course, if we decided today about the composition of any contact group which could facilitate peace, of course, composition would have been completely different. I don't want now to specify, but some countries wouldn't have place in those groups because of their biased behavior. So we need to do everything, especially the regional countries, to stay away from the conflict, not to interfere in any sense to the conflict, and give the signal to Armenia, stop occupation. Stop occupation, and then you will see the benefits. Then you will integrate with the regional economic investments, energy, transportation projects, which Armenian leadership for many years deprived Armenia from because of this aggression. So we need to do everything that this conflict stops as soon as possible. The resolution is found as soon as possible. We are not in a position
to listen statements, or stop it and we will work, we will negotiate, we will help. We heard it many times. We don't have time to wait another 30 years. The conflict must be resolved now. What about Armenia's claims that Ankara is militarily involved in this conflict with its planes, etc.? This is false information. It has no proofs. I already made statements about that. Turkey is our brotherly country. From the very first day of Armenian attack, from the very first hour, Turkey expressed its full support to Azerbaijan. My brother, President Erdogan, many times made very important statements that Turkey is next to Azerbaijan, and Azerbaijan is not alone. We feel this support. We are very grateful to our Turkish brothers and President and other officials. But Turkey in no other way is involved in the conflict. One of the Armenian fake news, which now is not any longer in the media, was that Turkish F-16 shot down Armenian Su-25. This is fake news. Where are the proofs? No proofs. Every plane which lands and takes off is in the computer. Everybody can see what is happening. And I wonder why Minsk Group co-chair countries, France, United States, Russia, they do not comment on that. They do not comment on this fake news. Armenia also accuses Turkey for transferring Syrian opposition fighters to Azerbaijan. This is fake news, absolutely. The same fake news as they said that Turkish F-16 shot down the Su-25. The Su-25 had an accident, I was informed, but it hit the mountain because of unexperienced pilot. But they say they have evidence to prove that. Let them show it. Where is evidence? Not only Armenia. Unfortunately, President of France made a statement about that. And he called me on the 27th in the evening, and I said it's wrong, it's false. And he makes these statements without any evidence. And let him give us evidence. Let him give us proofs. Only words. We can also say many words. We don't. We behave in a responsible way. There is not a single evidence of any foreign presence in Azerbaijan. We don't need it. Armenia needs it, because Armenia's population is declining, and it's only 2 million people. Therefore, they themselves now recruit people from Middle East, and we have evidences, and not only of Armenian origin. And by the way, it doesn't make any difference whether it's of Armenian origin, coming from Middle East, or non-Armenian origin. If anybody comes from outside to fight as a mercenary, that should be internationally addressed. So these accusations are absolutely groundless, and we reject them, and we demand the evidences to be put on the table. Will you also be presenting your evidence on the foreign mercenaries that Armenia brings? We have already some intelligence information, and plus I was shown that there are videos in the internet as people from Middle East are sitting together with Armenian soldiers, and they have in their uniform, they have Armenian national flag, and they sit together and discuss. You know, it's not without, it is without voice, but it's enough, I think. And they must be responsible for that. So could diplomacy ever work, or is the war only solution for you? Diplomacy can work if Armenia will comply with international law, will start immediate withdrawal from part of the territories in timetable. When we were discussing the issues on negotiation table before this government in Armenia came to power, one of the first item was territorial. The conflict must be resolved on the basis of territorial integrity of Azerbaijan. President of Azerbaijan, İlham Aliyev, thank you very much for talking to Al Jazeera. Thank you.
Prezidentin mətbuat xidmətinin məlumatını diqqətinizə çatdırırıq. Oktyabrın 2-də Fransa prezidenti Emmanuel Macron Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə telefonla zəng edib. Fransa prezidenti Ermənistan-Azərbaycan təmas xəttində döyüşlərin davam etməsindən narahatlıq hissi ifadə edərək atəşkəsin bərpa edilməsi və tezliklə danışıqların aparılmasına çağırıb. Prezident İlham Əliyev bildirib ki, Ermənistan silahlı qüvvələri tərəfindən Azərbaycanın yaşayış məntəqələrinin ağır artilleriya atəşinə tutulması nəticəsində 19 mülki şəxsimiz həlak olub, 60-dan çox adam yaralanıb, yüzlərlə ev dağıdılıb. Azərbaycan ordusu uğurlu əks hücum əməliyyatları həyata keçirərək işğal olunmuş ərazilərimizin bir hissəsini işğaldan azad edib. Dövlətimizin başçısı onu da qeyd edib ki, Ermənistan danışıqlar prosesinin pozulması istiqamətində addımlar ataraq bu prosesə böyük zərbə vurub. Prezident İlham Əliyev vurğulayıb ki, danışıqların pozulması, eləcə də silahlı qarşıdurmanın yaranmasına görə məsuliyyət tam şəkildə Ermənistan rəhbərliyinin üzərinə düşür. Ermənistanın təcavüzünə cavab olaraq Azərbaycan ordusunun həyata keçirdiyi əks həmlə əməliyyatları belə görünür ki, 30 ildir işğalçıya heç bir təzyiq göstərməyən beynəlxalq birliyi narahat etməyə başlayıb. Azərbaycanın mövqeyi isə dəyişməzdir. Qarabağ Azərbaycandır və nida işarəsi. Aydın məsələdir ki, ATƏT-in mandatına uyğun olaraq vasitəçilik edən dövlət münaqişə tərəflərinin heç birinə dəstək verməməli, tərəflərə yanaşmada balansı gözləməlidir. Fransa prezidenti Emmanuel Macronun son məlum açıqlaması göstərir ki, rəsmi Paris bu prinsipə əhəmiyyət vermir, Macronu isə Dağlıq Qarabağ münaqişəsinin həllindən daha çox növbəti prezident seçkiləri nəticələri və erməni elektoratın səsi qayğılandırır. Azərbaycan prezidenti İlham Əliyev Azərbaycan Televiziya kanalının müsahibəsində vasitəçilərdən həyata keçirdikləri missiyaya adekvat mövqe gözlədiyini bildirib. Keep neutrality. This is important. And we're concerned that just recent days we see some statements which are counterproductive and which are demonstrating a kind of change in the position in neutrality. Every country can have its position, it's normal, but if you're a mediator in such a sensitive issue, you should act in this capacity. If you want to act in your national capacity, of course, but then you should step down from the Minsk Group co-chairmanship and say whatever you want, accuse whomever you want, deliver stories about what happened which has no proof, and of course nobody would object. But if you are a mediator, you have to be neutral. You have to be mediator, otherwise mediation will not be acceptable by us. Fransa ATƏT-in Minsk qrupunun həmsədri və beynəlxalq siyasi proseslərdə aktiv iştirak edən dövlət olaraq qlobal təhlükəsizliyin təminində mühüm rol oynayır. Azərbaycan da bu ölkə ilə müxtəlif istiqamətlər üzrə sıx əməkdaşlıq əlaqələrinə sahibdir. Lakin bəzi hallarda fransız siyasətçilərinin qeyri-adekvat davranışı, separatçı rejimlə dırnaqarası iqtisadi əməkdaşlıq çağırışları Bakı-Paris münasibətlərində müəyyən problemlərə yol açır. Bununla belə Azərbaycan hər zaman tərəfdaşlıq münasibətlərinə sadiq qalır, eyni zamanda milli maraqlar kontekstindən çıxış edir. Dünən Fransa prezidenti Emmanuel Macronun prezident İlham Əliyevə zəngi zamanı aparılan müzakirələrdə də dövlət başçısı növbəti dəfə qətiyyətli və prinsipial mövqeyini ifadə etdi. Bir daha aydın göründü ki, heç bir güc Azərbaycan prezidentini milli maraqlardan çəkindirə bilməz və bu maraqlar hər şeydən üstündür. Ermənistan silahlı qüvvələri tərəfindən Azərbaycanın yaşayış məntəqələrinin ağır artilleriya atəşinə tutulması nəticəsində 19 mülki şəxsin həlak olması, 60-dan çox insanın yaralanması, yüzlərlə evin dağıdılması faktı qarşı tərəfin müharibə qanunlarına da riayət etmədiyini, mülki şəxsləri və obyektləri hədəf aldığını göstərir. Prezident qeyd edir ki, Ermənistan danışıqların pozulması istiqamətində addımlar ataraq bu prosesə böyük zərbə vurur, təxribatlara əl atır, beynəlxalq humanitar hüququn prinsiplərini saya salmır. Ona görə də cəbhə bölgəsində silahlı qarşıdurmanın yaranmasına görə məsuliyyət tam şəkildə Ermənistan rəhbərliyinin üzərinə düşür. Bəli, mövqe dəyişməzdir. Azərbaycan heç kimdən güzəşt xüsusi imtiyaz tələb etmir. Azərbaycan beynəlxalq birlik tərəfindən tanınan sənədlərinin bərpa olunmasını istəyir və bu istəyi öz potensialı ilə reallığa çevirmək gücündədir. Rövşən Məmmədov, Cəsarət Qəmbərli, xəbərlər. Erməni hərbi birləşmələrinin sentyabrın 27-sindən dinc əhaliyə qarşı törətdikləri faktlarla bağlı 12 cinayət işi başlanıb. Baş prokuror yanında korrupsiya qarşı mübarizə baş idarəsində keçirilən brifinqdə bu barədə məlumat verilib. Bu günə 19 nəfər dinc əhali, mülki əhali öldürülmüşdür. Təəssüf doğurucu hal ondan ibarətdir ki, öldürülən şəxslər arasında uşaqlar və qadınlar da vardır.
3 qadın və 2 uşaq, az yaşlı uşaq, biri 13 yaşlı, biri 14 yaşlı erməni silahlı birləşmələrinin atəşi nəticəsində həlak olub. Qaşaltı, Naftalan şəhərinin Qaşaltı kəndində həlak olmuşlar. Mərmi nəticəsində açılmış atəş nəticəsində evə düşmüş və bir ailənin bütün üzvü, 5 nəfər şəxs, ailə başçısı Qurbanov Elbrus da daxil olmaqla onun anası, həyat yoldaşı və 2 evladı həlak olmuşlar. Daha bir hadisə 29 sentyabr 2020-ci il tarixdə Sarıyev Ermədinin yenə Ağdam rayonunun Qaradağlı kəndində baş vermişdir. Xüsusilə Azərbaycan Respublikasının Tərtər şəhəri erməni silahlı birləşmələrinin təcavüzünə məruz qalır və bu şəhər demək olar ki, daim atəş altındadır və növbəti hadisə 28 sentyabrda Tərtər şəhərində məhkəmənin binası qarşısında atılmış atəş nəticəsində bir nəfər həlak olmuş və 3 nəfər yaralanmışdır. Növbəti hadisə yenə Tərtər rayonu ərazisində 28 sentyabrda 3 nəfərin həlak olması ilə nəticələnmişdir. Bayaq da qeyd edildiyi kimi bu Tərtərin Sıx Arx kəndində yaşayış məntəqəsində baş vermişdir ki, həmin yaşayış məntəqəsi Qarabağdan olan Azərbaycanın məcburi köçkünlər üçün xüsusi salınmış bir qəsəbə olmuşdur ki, həmin atəş nəticəsində orada 3 nəfər, onlardan ikisi doğma qardaş olmuşlar, 3 nəfər həlak olmuşlar. Beləliklə, bu müddət ərzində Baş Prokurorluq tərəfindən dinc əhaliyə qarşı, mülki əhaliyə qarşı törədilən cinayətlərlə bağlı 12 cinayət işi başlanmış. Bunlardan bir iş Goranboy rayonu üzrə, 5 cinayət işi Tərtər rayonu üzrə, Ağdam rayonu üzrə 3 cinayət işi, Füzuli rayonu üzrə 2, Cəbrayıl rayonu üzrə isə 1 cinayət işi. Zərbə pualarımız ermənilərin döyüş texnikalarını məhv edir. Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi Vaqif Dərgahlı bəyan edib ki, Ermənistan tərəfi bugün yenidən güya Azərbaycan hərbi hava qüvvələrinə məxsus təyyarələrin və pilotsuz uçuş aparatlarının vurulması ilə bağlı dezinformasiya yayıb. Stat, bir daha bildiririk ki, Azərbaycan hərbi hava qüvvələrinə məxsus heç bir döyüş təyyarəsi vurulmayıb. Əksinə, Azərbaycanın zərbə puaları Ermənistan silahlı qüvvələrinin döyüş texnikalarını məhv etməkdə davam edir. PUA-larımızın döyüş fəaliyyəti ilə bağlı video görüntülər mütəmadi ictimaiyyətə təqdim olunur. Ermənistan Müdafiə Nazirliyinin rəsmiləri Azərbaycanın itkiləri barədə yalan məlumatlar yaymaqla onların döyüşlərlə bağlı informasiya boşluğunu doldurmağa çalışırlar. Statın sonu. Bugün səhər döyüşləri zamanı bölmələrimiz tərəfindən düşmənin hərbi texnikasına sarsıdıcı zərbələr indirilib. Müdafiə Nazirliyi bununla bağlı görüntülər yayımlayıb. İndi onu sizə təqdim edirik. Müdafiə Nazirliyinin məlumatına görə cəbhədə vəziyyət gərgin olaraq qalır. Gecə ərzində cəbhənin müxtəlif istiqamətlərində düşmənin döyüş aktivliyinin qarşısı alınıb və ona sarsıdıcı zərbələr endirilib. Bütün cəbhə boyu gərgin döyüşlər davam edir. Müdafiə Nazirliyinin daha bir məlumatına görə bu gecə ərzində Ermənistan silahlı qüvvələri tərəfindən Tərtər şəhəri, rayonun Səhləbat, Qəzyan, Qapanlı, Qaynaq, Əskipara, Hüsənli, Ağdam rayonunun Ayaq-Qərvənd, İmamqulubəyli, Qaradağlı, Təzəkənd, Ağcabədi rayonunun Muğanlı, Qiyaməddinli, Rəncbərlər və Goranboyun Tapqaraqoyunlu kəndi intensiv artilleriya atəşinə tutulub. Hazırda Ağdam rayonunun Quzanlı, Əlibəyli və Ayaq-Qərvənd kəndləri artilleriya atəşinə tutulur. Ordumuz tərəfindən düşmənə qarşı qəti cavab tədbirləri görülür. İndi isə biz yenidən Tərtərə bağlanırıq. Əməkdaşımız Elnur Tofiq bizimlə birbaşa bağlantıdadır. Elnur, bu dəqiqələrdə son məlumatlar nədən ibarətdir? Buyur, eşidirik səni. Könül bildirim ki, səhər saat 6 radələrindən başlayaraq ümumilikdə Tərtər rayonu və ətraf kəndləri yenidən qarşı tərəf erməni hərbi birləşmələri ağır artilleriya silahlarından atəşə tutmağa başlayıb.
edir. Bu dəqiqələrdə də qarşılıqlı atışlar həyata keçirilir artilleriya silahlarından. Yəni burada qurğular eynidir. Qurğular eynidir, yəni artilleriya silahları eynidir. Yalnız hədəflər fərqlidir. Yəni belə deyək ki, qarşı tərəf əgər mülki insanları, yaşayış binalarını atəşə tutursa, Azərbaycan ordusunun müzəffər ordumuzun hədəfləri isə düşmənin atəş nöqtələridir və dəqiqə cəbhədən irəliləyiş, qələbə, zəfər xəbərləri eşidirik, bilirik. Biz demək bu tərtərin atəşə tutulmasından sonra ərazilərdə müşahidələr apardıq. Rayon mərkəzində dağıntılar var, ətraf kəndlərdə dağıntılar var. Keçmiş geridə qalan xəbər saatında mən bunu vurğuladım və biz ərazidə olduq, Qapalı kəndində olduq. Orada da 2 mülki insan qəlpə yaraları almışdı. Əlbəttə ki, insanlar üçün bu daha önəmli deyil. İnsanlar üçün önəmli cəbhədə Azərbaycan ordusunun irəliləməsi, zəfər xəbərləri, yəni bunlardır. İndi bugün daha bir belə deyək, qürurlandırıcı bir hadisə baş verib. Azərbaycan Televiziyasının əməkdaşı Anar Şuşalı işğaldan yeni azad olunmuş Azərbaycan torpaqlarında olubdur və Azərbaycan Televiziyasının adından, əməkdaşlarımız adından və ümumilikdə belə deyək, Azərbaycan jurnalistikası adından işğaldan yeni azad olunmuş torpaqlarımıza Azərbaycanın 3 rəngli bayrağını sancıbdır və o yeni dönübdür, yeni qayıdıbdır. Həmən ərazidən hərbi sirr olduğu üçün ərazinin adını çəkmək və Anar mənim yanımdadır. İndi Anar bizi ilə təəssüratlarını bölüşsün. Anar, eşidirik səni. Çox sağ ol Elnur. Təəssüratlarım yüksəkdir və bilirsiniz, mən özüm məcburi köçkünəm və Şuşadanam. O hissləri yaşamaq, orada o hissləri yaşamaq tam başqa bir hissdir. Təsəvvür edin ki, get-gedə işğaldan azad olunmuş torpaqlara əsgərlərimizlə bərabər gedirik və orada o torpağın iyin hiss edirsən, Qarabağ torpağının iyin hiss edirsən, öz doğulduğun, boya başa çatdığın torpağın iyini hiss edirsən, bu başqa bir şeydir. Bunu sözlə demək olmur. Anar, əsgərlərimizdə əhval-ruhiyyə necədir? Əsgərlərimizdə əhval-ruhiyyə yüksəkdir və hal-hazırda biz əməliyyat şəraiti gedən yerdən gəldik və elə əsgərlərimizlə birlikdə üçrəngli bayrağımızı işğaldan yeni azad olunmuş torpaqda sancdıq. Könül, həqiqətən də qürur verici bir xəbər idi. Bunu paylaşmaq da mənim payıma düşdü. Mən də özümü qürurlu hiss edirəm və arzulayıram ki, hər bir cəbhə müxbirinə inşallah qismət olsun qələbə xəbəri vermək və biz inanırıq ki, bu elə də uzaqda deyil. Bizdən hələlik bu qədər Könül. Təşəkkür edirəm Elnur. Biz də səbirsizliklə həmin görüntüləri gözləyirik. İndi isə düşmən ağır itkilər verməkdə davam edir. Onu nəzərinizə çatdırmaq istəyirik. Elə bu dəqiqələrdə Müdafiə Nazirliyinin yaydığı görüntülər var. Gəlin birlikdə izləyək. Davam edirik. Əməkdaşımız Elnur Tofiq düşmənin tərtərdə törətdiyi yeni dağıntıları lentə alıb, ərazidə yaşayan qeyri-millətlərin nümayəndələri də Ermənistan silahlı birləşmələrinin dinc sakinləri hədəf almasından narahatdır. Bu gördüyünüz mənzərə ötən gün qarşı tərəfin ağır artilleriya silahları ilə Tərtər şəhərini atəşə tutmasından sonra yaranıb, mərmilər Bazar Meydanı adlanan əraziyə düşüb və burada demək olar ki, 15-dən artıq ticarət mağazası tamamilə yararsız vəziyyətdədir. Baxmayaraq ki, ermənilər dağıdıb, amma bizim üçün heç bir önəmi yoxdur. Əsas odur ki, ordumuz irəliləyir
Zəfər günümüzə az qalıb, inşallah qələbə günümüzü tezliklə azad olunacaq. İnşallah o 20% torpaqlarımızı hamısını azad edəcək. Родился в 1944 году в Тетере. Да, я очень недоволен то, что каждый день стреляют. Армяне нечестно поступают. Стрелять мирных людей, да? Да, стреляют на мирных людей. Оккупировали 26 лет и вообще даже разговаривать не хотят армяне. Конечно, я жду победу. Я приехала 45 лет назад, замуж вышла. И живу уже сколько, 45 лет. Земли наши. Я тоже уже считаю, вторая родина. Сколько лет прожила. Неправильно, конечно, армяне делают. Конечно, победу, да. Президента верим. В армию. Мои дети в армии. Ну, что еще? Думаю, все хорошо будет. Əməkdaşımız Pərviz İmranoğlu isə Ağdamdan ən son məlumatları bizimlə birbaşa telefon bağlantısında çatdıracaq. Bir daha salam Pərviz, Ağdamda bu dəqiqələrdə vəziyyət necədir? Salam Könül. Bəli, onu deyim ki, hazırda cəbhənin Ağdam istiqamətində ağır artilleriyadan istifadə olunmaqla güclü döyüş gedir. Düşmənin mövqelərinə, hərbi texnikalarına, eləcə də canlı qüvvəsinə ordumuz tərəfindən zərbələr endirilir. Müşahidə etdikdə ön xəttdə də böyük ruh yüksəkliyini görməmək mümkün deyil. Bir neçə dəqiqə əvvəl düşmən tərəfindən atəşə tutulan cəbhə kəndlərində olduq. Onu qeyd edim ki, bugün onlar bizim cəbhə kəndlərimizi bir daha atəşə tutublar və həmin kəndlərdə olduq. Çəkilişlər apardıq. Sakinlərin kənd təsərrüfatı işləri ilə məşğul olduğunun şahidi olduq. Ermənilər təxribat törətməyə çalışsalar da layiqli cavablarını alırlar. Bunu ön xəttdə yaşayan sakinlər də daha aydın görürlər. Bu da onlarda ruh yüksəkliyi yaradır və qələbəyə daha da yaxınlaşdığımızı göstərir. Qeyd edim ki, bugün gün ərzində acizlik göstərən düşmən qüvvələri Xındırıstanla yanaşı Qaradağlı, Əfətli, Evoğlu, Hacı Məmmədli, Qərvənd, Təzəkət və digər yaşayış məntəqələrinə də artilleriya atəşi açıblar. Təkcə Xındırıstan kəndində 15-ə qədər evə və mağazaya ziyan dəyib. Bütün bunlar əhalidə ruh yüksəkliyini aşağı salmır, əksinə qaldırır. Çünki onlar Qarabağın işğaldan azad olunduğu, tam azad olunduğu dəqiqələri, saatı, günləri gözləyirlər. Qoşunlarımız isə onlara sarsıdıcı zərbələr endiriblər gün ərzində və hazırda da onlara sarsıdıcı zərbələr endirilir. Əlavə olaraq deyim ki, bugün hələ ki Ağdam istiqamətində mülki əhali arasında ölən və xəsarət alan olmayıb. Hazırda da bu istiqamətdə döyüş davam edir. Könül, Aydın, təşəkkür edirəm. Məlumatlar bunlar idi. Çox sağ ol Pərviz, ətraflı məlumata görə. Qeyd edim ki, əməkdaşımız Pərviz İmranoğlu Ağdamdan son xəbərləri çatdırdı. İndi isə əməkdaşımız Xaliq Qurbanlı Goranboydan bizimlə birbaşa telefon bağlantısındadır. Salam Xaliq, düşmən hazırda Goranboyun daha çox hansı kəndlərini atəşə tutur? Salam Könül, onu deyə bilərəm ki, bugün səhər saatlarından başlayaraq cəbhənin Goranboy istiqamətində düşmənin aktivliyi müşahidə olunur. Məğlubiyyətə həzm eləməyən mənfur qonşularımız yenə də Goranboyun Tapqara qoyunlu kəndini və ərazidə mövcud olan Azərbaycan Respublikasının döyüş mövqelərini artıq avia zərbələr endirməyə başlayıblar ki, bu da müharibə qanunlarına, beynəlxalq konvensiyalara belə deyək də tam olaraq ziddir. Bayaq kənddən gəlirdik. Yəni, kənddə həqiqətən də vəziyyət çox gərgindir. Yəni, insanlar arasında təlaş yaratmağa çalışırlar bunlar. Kifayət qədər geri oturulan mənfur qonşularımız artıq iri artilleriya qurğularına keçiblər. Belə deyək, Ermənistan ərazisindən Goranboy rayonunda təmas xəttində yerləşən yaşayış məntəqələrimizi vurmağa çalışırlar. Bu da təbii ki, Azərbaycan ordusunun əks həmləsi nəticəsində zərərsizləşdirilir. Erməni tərəfi susturulur. Biz də ərazidəydik. Çox həqiqətən də gərgin anlar yaşandı. Saat 19:20 xəbərində bununla bağlı tamaşaçılarımız daha yaxından tanış ola biləcəklər və tamaşaçılarımız daha xoş xəbərlərdən də tanış ola biləcəklər ki, orada Azərbaycan ordusu, şanlı Azərbaycan ordusu əsgərlərimiz
erməni hərbi texnikaları, tanklarını qoyub qaçırlar, qənimətlərimizi görə biləcəklər, onlarla tanış ola biləcəklər. Ancaq buna baxmayaraq Tapqaraqoyunlu və ətraf kəndlər, Koranboylular ümumiyyətcə ərazidə, həmçinin Naftalan şəhərinin ərazisində ki, mövcud olan yaşayış məntəqələrimizin vətəndaşları, sakinləri hamısı ayaqdadır, psixoloji durumları çox yüksək səviyyədədir. Onlar Azərbaycan ordusuna, Ali Baş Komandana güvənirlər və tezliklə bu şərəfsiz erməni ordusunun tezliklə susturulacağına əmindirlər və qələbə zəfərini tezliklə gözləyirlər. Bizdən bu qədər. Təşəkkür edirəm Xalif, ətraflı məlumata görə. Əlbəttə ki, düşmənin bu dinc əhaliyə qarşı həmlələri cavabsız qalmır və qalmayacaq da. Azərbaycanlılar yenidən buraya köçüb yaşayacaq və şəhəri müdafiə edəcəklər. Bunu isə Xankəndidən qaçan erməni etiraf edir. Rusiyanın Live telekanalında Xankəndidəki vəziyyətlə bağlı yayımlanan sujetdə ermənilərin tarixi Azərbaycan şəhərindən kütləvi şəkildə qaçdığı göstərilir. Müxbir bildirir ki, axşam saat 5 radələri olmasına baxmayaraq artıq Xankəndidə bütün yaşayış obyektləri bağlanıb, küçələr boşdur. Şəhərdə rabitə əlaqəsinin də kəsildiyi bildirilir. В режиме с 9 до 6 до 7 часов. Видите сами, что людей на улицах фактически нет. Müasir silahlardan istifadə edilir. Ona görə getmək lazımdır. Heç nədən ölək. İndi 92-ci il deyil. Sonra onlar yenidən buraya köçüb yaşayacaq və şəhəri müdafiə edəcəklər. Yeri gəlmişkən Azərbaycanın Dağlıq Qarabağ bölgəsinin Azərbaycan icmasının rəhbəri Tural Gəncəliyev işğal altındakı ərazilərdə yaşayan ermənilərə müraciət edib. O bildirib ki, həmin ermənilər Azərbaycan silahlı qüvvələrinin mərhəmətinə sığınsınlar. Erməni sakinlərinə də müraciət edirəm ki, Azərbaycan Respublikasının silahlı qüvvələri bu hərbi əməliyyatları aparır və yalnız düşmənin, işğalçı qüvvələrin hərbi obyektlərini zərərsizləşdirməklə məşğuldur və legitim hərbi obyektləri zərərsizləşdirir və onlara qarşı mübarizə aparır. Azərbaycan silahlı qüvvələri heç bir vəclə orada yaşayan mülki əhaliyə qarşı heç bir silah işlətmir, çox humanitar hüququn, beynəlxalq hüququn norma və prinsiplərinə uyğun davranır. Ancaq əvəzində Ermənistan silahlı qüvvələri gördüyünüz kimi bizim bütün şəhərlərimizi, təmas xətti boyu yaşayış məntəqələrimizi gecə-gündüz bombardman edir. Ona görə də erməni sakinlərindən səslənərək bildiririk ki, onlar Azərbaycan ordusuna qarşı silah götürməsinlər. Onlar Azərbaycan silahlı qüvvələrinin torpaqlarımızdan işğalçıların azad edilməsi üçün səylərinə dəstək olsunlar. Ermənistanın Azərbaycana qarşı davam edən hərbi əməliyyatları zamanı həm öz vətəndaşları, həm də üçüncü ölkələrin vətəndaşları olan jurnalistləri istismar etmək üçün məsuliyyətsiz cəhdlərinə dair xəbərlərin sayı artır. Ermənistan bəzən jurnalistləri və digər media mütəxəssislərini aktiv hərbi əməliyyatların getdiyi ərazilərə gətirərkən, onları döyüşçülərdən aydın şəkildə ayırmaq üçün bilərəkdən lazımi tədbirlər görmür. Azərbaycan Xarici İşlər Nazirliyinin yaydığı məlumatda jurnalistlər bir daha Azərbaycanın müvəqqəti işğal olunmuş ərazilərinə səfər etməmək, beləliklə Ermənistanın onları istismar etməsinə imkan verməmək, Azərbaycanın suverenliyi və ərazi bütövlüyünü pozan hər hansı bir hərəkətdən çəkinməyə çağırılır. Media nümayəndələrinə, xarici jurnalistlərin Azərbaycanda akreditasiyası ilə bağlı Azərbaycanın qayda və qanunlarına ciddi şəkildə riayət etmək tövsiyə olunur. Cəbhə xəttindən mütəmadi reportajlar hazırlayan Əl-Cəzirə telekanalı bu dəfə Tərtərdən sujet təqdim edib, izləyək. Əl-Cəzirə telekanalının növbəti reportajı Tərtər rayonundandır. Kanalın cəbhə bölgəsinə elzam olunan müxbiri rayon sakinlərindən birinin həyətində çəkiliş aparıb. Reportajda deyilir ki, ev ermənilərin ağır artilleriya hücumu nəticəsində dağılıb. Sujetdə həmçinin rayonda məskunlaşmış məcburi köçkünlərdən müsahibələr də yer alıb. Bildirilir ki, onların doğma torpaqları 30 ildir Ermənistanın işğal altındadır. Müəllif vurğulayır ki, Ermənistan silahlı qüvvələrinin ağır artilleriyadan hücumları nəticəsində Tərtərdə xeyli evə ziyan dəyib. Buna baxmayaraq, onlar yaşayış yerlərini tərk etmirlər. Reportajda Azərbaycanın mülki əhalisinin mülki obyektlərinin hədəfə alındığı, məktəblərin, evlərin, hətta xəstəxanaların zərər gördüyü, mülki əhali arasında ölən və yaralananların olduğu qeyd edilir. المدارس تحولت إلى ملاجئ في إقليم كرباء الأذربيجاني ومحيطه.
Ümumiyyətlə, Azərbaycanlıların əhval-ruhiyyəsinin yüksək olduğu, yüzlərlə gəncin orduya yazıldığı diqqətə çatdırılır. Xəyalə Məmmədova, xəbərlər. Türkiyənin CNN Türk kanalı da Tərtər rayonundan reportaj hazırlayıb. Reportajda işğalçı Ermənistan ordusunun mülki insanlara hücumu, binalara ağır artilleriyadan ateş açaraq onları dağıtması qeyd olunub. Top sesleri çok yakından geliyor. Az önce buraya çok yakın bir noktaya bomba düştü. Bakın şu anda Ahmet Akbalat bombanın yakınında, düştüğü yerin yakınında bulunan apartmanda oluşan hasarı size gösteriyor. Şu anda camlar kırılmış durumda. Tam arkamda bakın dumanlar yükseliyor. Ahmet Akbalat size gösteriyor. İşte o binanın arka tarafına düştü bomba. Bir tane daha düşmüş yerde. Şu anda bombanın, roketin düştüğü yeri görüyorsunuz. Bu binada oluşan hasar, roketin şarapneli duvarı bakın ne hale getirmiş. Şuradan işte o bölgeden dumanlar yükseliyor. Bakın işte bu noktada burası sanırım bir devlet dairesi, okul da olabilir. Ne olduğunu tam olarak bilmiyoruz. İçerisi şu anda darmadağın olmuş. Azərbaycanda fəaliyyət göstərən 50 siyasi partiya rəhbərinin iştirakı ilə milli həmrəylik siyasi dialoqun nəticəsi mövzusunda videokonferans keçirilib. Xalqımız müasir tariximizin və haqlı mübarizəmizin ən məsuliyyətli və qürurlu mərhələsini yaşayır. Bu mübarizədə ölkədə fəaliyyət göstərən siyasi partiyalar ölkə başçısı, Ali Baş Komandanın torpaqlarımızın işğaldan azad olunması istiqamətində apardığı siyasəti dəstəkləyir və şanlı ordumuzun zəfərləri ilə qürur duyur. Bu fikirləri Milli Həmrəylik Siyasi Dialoqun nəticəsi videokonferansında çıxış edən siyasi təşkilat rəhbərləri səsləndirdilər. Prezident Administrasiyasının siyasi partiyalar və qanunvericilik hakimiyyəti ilə əlaqələr şöbəsinin müdiri Ədalət Vəliyev dedi ki, ölkədə aparılan siyasi islahatlara uyğun olaraq sağlam iqtidar müxalifət dialoqu qurulub, partiyalarla iş yenidən təşkil edilib, 52 siyasi təşkilatdan 51 ilə görüş keçirilib. Bunun nəticəsidir ki, siyasi partiyalar bugün təməl dövlətçilik prinsipləri ətrafında toplaşaraq milli birlik və vəhdət nümayiş etdirir. Bu görüşlərdə dövlətin təməl prinsipləri, suverenlik, ərazi bütövlüyü, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ problemi, milli həmrəylik, müstəqilliyin qorunması, belə iqtidar müxalifət dialoqu, korrupsiyaya qarşı mübarizə, koronavirus pandemiyası və siyasi partiyalar haqqında qanunvericilik mövzularında fikir mübadiləsi aparılmışdır. Bundan əlavə görüşlərdə səsləndirilən fikir və təkliflərin hər biri üzrə araşdırma və təhlil aparılmış, müvafiq addımların atılması təmin edilmişdir. Ədalət Vəliyev dedi ki, sentyabrın 27-sində cəbhədə baş verənlərlə bağlı ölkədə fəaliyyət göstərən 52 siyasi partiyadan 50-si Prezident Ali Baş Komandanın ətrafında birləşərək birgə dəstək bəyanatı imzalayıb. Bir gün əvvəl isə daha bir təşkilat, Müsavat Partiyası, torpaqlarımızın azad olunması yolunda aparılan mübarizədə dövlət başçısının yanında olduqlarını, digər siyasi partiyalara qoşulduqlarını, Ali Baş Komandanın vətənin müdafiəsi üçün həyata keçirdiyi bütün tədbirləri dəstəklədiklərini bəyan edib. Siyasi dialoqdan imtina edən yalnız AXCP olub və bu qurumun təmsilçiləri təklif edilən dialoqla bağlı qeyri-sağlam, məntiqə uyğun olmayan fikirlər səsləndiriblər. Özünü Milli Şura adlandıran qurumun rəhbəri Cəmil Həsənli, Koordinasiya Mərkəzinin üzvü Gültəkin Hacıbəyli dialoqu əsassız hesab etməklə yanaşı, burada iştirak edən siyasi partiya nümayəndələrini bir ziyalıya yaraşmayan ifadələrlə təhqir ediblər. Müxtəlif təkliflərlə çıxış edən siyasi partiya rəhbərləri indiyədək yalnız fəaliyyətsizliyi ilə yadda qalan ATƏT-in Minsk qrupunun ləğv olunmasını, Fransanın isə ümumiyyətlə bu qrupda qalmasının mümkünsüzlüyünü bildirdilər. Fransa prezidentinin səsləndirdiyi son bəyanata etiraz olaraq siyasi partiyalar adından bəyanat qəbul olunması təklif edildi. Türkiyənin dövlət başçısına və xalqına Azərbaycana göstərdiyi siyasi və mənəvi dəstəyə görə minnətdarlıq ifadə olundu. Azərbaycan ordusu Xankəndində, Şuşada Azərbaycan bayrağını ən yüksək zirvəyə taxanda Azərbaycanın Ali Baş Komandanı və milli qəhrəmanımız İlham Əliyev olacaqdır. Biz bu prosesi siyasi partiyaların iradəsi olaraq göstərsək, məncə daha yaxşı olar. Sona qədər prezidentin arxasındayıq, Ali Baş Komandanının arxasındayıq. 50 milyonluq Azərbaycan xalqı dünyanın harasında yaşamasından asılı olmayaraq birlik nümayiş etdirir. Prezident verdiyi qətiyyətli qərarı dəstəkləyir. Ona görə də hesab edirəm ki, bundan böyük dəstək olmayacaq, bundan böyük inam və birlik nümayişi üçün zəmin olmayacaq. Görüşdə o da diqqətə çatdırıldı ki, ölkədə fəaliyyət göstərən siyasi partiyalardan 6-sı son 6 ayda qeydə alınıb. Südabə Cahangirli, Atababa Vəliyev, Lalə Məmmədova, xəbərlər.
Bu saat olan ən son məlumatları təqdim etdiyi hörmətli tamaşaçılar, cəbhə xəttindən ən qaynar xəbərləri növbəti buraxılışlarımızda da izləmə imkanınız olacaq. Odur ki, efirimizi izləməyə davam edin. Salamatda.